Dünya bazarlarında neftin qiymətində tərəddüdlər müşahidə olunur. Belə ki, hazırda light markalı neft ucuzlaşaraq 1 barelə 101 dolar 18 sentə, Brent nefti isə bahalaşaraq 105 dolar 76 sentə satılır. Azeri light markalı Azərbaycan nefti isə 2 dolar bahalaşıb və 109 dollardır. Qara qızılın qiymətində baş verən bu tərəddüdlər isə iqtisadiyyatında neftin payı yüksək olan ölkələrə təsirsiz ötüşmür. Nəzərə alsaq ki, Azərbaycanın dövlət büdcəsinin böyük bir hissəsi neft vəsaiti hesabına formalaşır, onda bu təsirin bizdən də yan keçmədiyi aydındır. Doğrudur, hazırda neftin qiyməti dövlət büdcəsində nəzərdə tutulandan, yəni 100 dollardan bahadır, amma sabah proseslərin əksinə olacağı istisna edilmir. Mütəxəssislər bildirirlər ki, neftin ucuzlaşması və ya bahalaşması ilk növbədə dövlət büdcəsinə və Dövlət Neft Fonduna daxil olan vəsaitlərdə özünü göstərir. Bunlar isə ölkənin əsas sosial xərclərinin mənbəyi olduğundan istənilən dəyişiklik insanların rifahına təsir edə bilər. Bundan başqa sadə vətəndaşlar neft asılılığını birbaşa öz həyatlarında da hiss edə bilərlər. Azərbaycanın valyutası neftin satışından əldə edilən gəlirlərlə, yəni bu dollarlarla kifayət qədər bağlıdır. Əgər Azərbaycana az dollar daxil olursa, onda Azərbaycan manatı ucuzlaşmaya başlayır. Azərbaycana neft satışından çox dollar daxil olursa, onda Azərbaycan manatı möhkəmlənməyə başlayır. Bir növ dolların Azərbaycanda, Azərbaycan manatı ilə müqayisədə dəyərinin ucuzlaşmasından və yaxud da bahalaşmasından söhbət gedir. Təbii ki, bu alıcılıq qabiliyyətinə də təsir göstərir. İnsanların alıcılıq qabiliyyətinin aşağı düşməsi isə onların borclanmasına və borc öhdəliklərini yerinə yetirə bilməməsinə səbəb olur. Nəzərə alsaq ki, hazırda ölkədə verilən 13,4 milyard manatlıq kreditlərin 768 milyon manatı qaytarılmayan vəsaitlərdir, onda əlavə risklər vəziyyəti daha da ağırlaşdırar. Bunun baş verməməsi üçün neft amilinin təsirini azaltmaq tələb olunur. Biz çalışmalıyıq ki, neftdən asılılığımız get-gedə azalsın və Azərbaycan iqtisadiyyatı dünyada, dünya bazarında rəqabətə davamlı bir iqtisadiyyat olsun. Neftdən asılı olmayaq. Neft tükənən sərvətdir. Bir gün var, sabah yoxdur. Ona biz hazır olmalıyıq. Elə ölkə prezidenti də öz çıxışlarında iqtisadi siyasətin əsas məqsədinin qeyri-neft sektorunun inkişafı olduğunu qeyd edib. Ölkə iqtisadiyyatının gələcək inkişafı sahibkarlığın inkişafından bilavasitə asılıdır. Dövlət başçısı bu məqsədlə sahibkarlara hər cür dəstək də vəd edib.